Çınar Hanım, mən hesab edirəm ki, Erməni prezidentinin verdiği açıqlama məntiqi ardıcılığından baxanda burada Qarabağdan könüllü olarak Qarabağı tərk eləmiş ermənilərin yeniden Azərbaycan ərazisinə qaytarılması ön şərt kimi irəli sürülmür. Burada da qeyd olunur ki, ilkin olarak sülh müqaviləsinin imzalanması və bundan sonra Qarabağı tərk etmiş ermənilərin geriyə qayıdışı. Siz bilirsiniz ki, Azərbaycan Prezidenti Cənab İlham Əliyev icmaların geriyə qayıdışını paritet əsasında baş verməsini mümkün hesab edir və bundan bağlı Azərbaycanın prinsipial mövqeyi var. Və hətta mən derdim ki, 30 il unudulmuş vəziyyətdə olan, heç müzakirələrin arxa planda da olmayan Azərbaycanın indiki Ermənistan adlanan tarixi torpaqlarından, Qərbi Azərbaycandan qovulması heç bir halda nə ATƏT-imiz qrupunun, nə də digər müzakirə masalarının mövzusu olmadığı halda ikinci Qarabağ müharibəsindən sonra xüsusilə də Vaşinqtonda üç tərəfli görüşdə Azərbaycanlıların öz doğma atababa yurduna qaytarılması ideyası gündəmə gətirilmişdi və bunun ardınca elə Brüsseldə də bu məsələ hətta 60 min rəqəmi ifadə olunmuşdu. Bu hesab edirəm ki, Azərbaycan diplomatiyasının elə Qarabağ zəfəri qədər əldə elədiyi ciddi diplomatik bir qələbəsidir ki, bugün masada həm də Qərbi Azərbaycanlıların öz doğma yurduna qayıdışından söhbət gedir. Və hesab edirəm ki, Ermənistan prezidentinin vermiş olduğu bu açıqlama əslində bugün Ermənistan hakimiyyətinin üzərinə total vəziyyətdə həm daxildə kilsənin və parlament müxalifətinin hücumlarına, həm də siz elə verilişimiz başlayarkən də çox doğru qeyd elədiniz ki, bugün Ermənistan hakimiyyəti səssiz qaldığı məsələlərə, bugün Papadan artıq katoliklik eləyən fransızların və digər Avropa ölkələrinin, xüsusən də Danimarkanın son günlər Azərbaycanla bağlı vermiş olduğu qərəzli bəyanatlar, açıqlamalar onu göstərir ki, kənar güclər bugün erməni məsələsindən, erməni mövzusundan həm Azərbaycana qarşı bir təzyiq vasitəsi kimi istifadə etmək istəyir, həm də bugün ortalıqda qalmış Ermənistana sahiblənməkdən ötəri erməni problemlərindən, erməni sarı simlə toxunacaq məsələlərdən daha çox manipülasiya etmək istəyir. Amma hesab edirəm ki, Ermənistan prezidentinin açıqlaması Ermənistan hökumətinin bütövlükdə apardığı, düzdür, biz onun çox zaman şahid olduq ki, burada ziddiyyətli fikirlər də, ziddiyyətli açıqlamalar da olur, amma sülh danışıqlarında, sülh gündəliyində hər iki icmanın geriyə qayıdış məsələsi paralel müzakirə olunur və hesab edirəm ki, Ermənistan prezidentinin vermiş olduğu bir mesajda ondan qaynaqlanır ki, birinci sülhlə bağlı hər iki ölkə arasında razılıq əldə olunmalıdır ki, sonradan Qarabağı tərk eləmiş ermənilərin məsələsi öz əlindən tapmalıdır. Çünki bilirsiniz, o deyir hələ inandırıcı deyil çünki qayıdış məsələsi. Bilirsiniz, bu günlərim Azərbaycanlıların öz doğma yurduna qayıdışı və 89-cu ildən sonra Azərbaycanı tərk eləmiş ermənilərin Azərbaycana dönüşü ilə Qarabağı tərk eləmiş ermənilərin Azərbaycana dönüşünü biz biraz fərqləndirməliyik. 30 il öz doğma yurt yuvasından dərgin düşmüş Azərbaycanlıların Azərbaycanda olan bir neçə separatçı, şovinist məhbusların taliyyə də onu göstərir ki, onlar Azərbaycan xalqının başına gətirilən müsibətlərin ya təşkilatçısıdır, ya da birbaşa iştirakçılardır. Və bugün Qarabağı tərk eləmiş ermənilərin səsində də minlərlə belə Azərbaycanlılara qanına əl batmış, Azərbaycanlılara qarşı kütləvi soyğunçuluqda, qətliyanda iştirak eləmiş insanlar var və onlar Azərbaycanın öz doğma yurduna qayıdış prosesində Qarabağda yaşaya bilməyəcəklərinin fərqində olaraq ona görə Qarabağı könüllü tərk edir. Ona görə mən hesab edirəm ki, bugün Azərbaycanlıların Qərbi Azərbaycana qayıdışı ilə Azərbaycanın digər bölgələrindən vaxtı ilə Azərbaycanı tərk eləmiş ermənilərin qayıdışı birinci mərhələdə həll oluna bilər ki, qarşılıqlı sülh quruculuğu və etimad mühitinin yaradılması. Qarabağı tərk eləmiş ermənilərin qayıdışı, mən dedim bəlkə də 30 il sonra olsa daha yaxşı olar ki, çünki bəli, Azərbaycanlılarla konfliktdə olan insanlar həyatda olmaz. Onların övladı da sonraki mərhələdə Azərbaycan vətəndaşlığını qəbul etməyindən Azərbaycana qayıtması millətlərarası konfliktin təhlükəsini, riskini azaltmış olar. Bugün onların qayıdışında istər-istəməz o gərginliyin yaşanması qaçılmaz. Çünki bugün Xocalıya qayıdan elə bir ailə yoxdur ki, o ailədən şəhid olmasın, o ailədən əlil olmasın, o nəsil kökün şəhidi və əlil olmasın. Belə insanla ermənilər, yəni ətraf kəndlərdə yaşayan ermənilər necə qonşuluq, mehriban münasibətlər zəminində yaşaya bilərlər? Talih bəy, yəni